ki, çox hörmətli cənab prezident İlham Əliyevimiz, sizdən artıq dərəcə xahiş edirəm. Mənə bir dənə kömək edəsiniz. Dəfələrlə sizə məktub yazmışam, göndərmişəm. Göndərmişsiniz Sosial Müdafiə Nazirliyinə, Sahib Babayevə. Onlar da mənə kömək edəmirlər. Dəfələrlə Milli Məclisə Sahilə Qafarova məktub göndərdim ki, qolumdan hərbi qulluq zamanı güllərə salmışam. Mənə heç kəs kömək eləmir, bir Azərbaycan vətəndaşı kimi. Əlim, qolum işləmir, bugün gündə pis vəziyyətdə qalmışam. Bir dənə tək qolumla qalmışam. Sizdən xahiş edirəm, cənab İlham Əliyevlər. Mənə kömək eləsiniz. Dəfələrlə Sosial Müdafiə Nazirliyinə məktub göndərmişik. Sosial Müdafiə Nazirliyindən də imtina verilir. Deyir, sənə kömək edə bilmirik. Dəfələrlə Mətanət Məmmədova ilə görüşmüşəm, Sahib Babayevin qardaşları vardı. Qolumu göstərmişəm, demişəm, baxın. Ay xanım, siz belə yaşaya bilərsiniz. Deyir, xeyr, deyirəm, bəs mən də insanam da, qolumu güllə kəsə aparıbdı. Hərbi qulluqda vətən yoluna getmişəm, bu günə düşmüşəm. Mənə heç kəs kömək eləmir Azərbaycanda. Bəs mən Azərbaycan vətəndaşı deyiləm. Bugün gündə dərdimiz kimə deyim? Əgər məni burada görürsünüzsə, cənab prezident, sizdən artıq dərəcə xahiş edirəm. Cənab Mehriban Əliyevə, sizdən artıq dərəcə xahiş edirəm. Əgər məni görürsünüzsə, mənə bir dənə kömək edəsiniz. Qolum bu gündə güllə kəsə aparıb, görün nə vəziyyətdəyəm. Qolum açılmır, barmaqlarım işləmir. Bu vəziyyətdəyəm, heç tərdən gəlirim yoxdur. Mənim gəlib bir dəfə sonucan yoxdur ki, sən nə yalasın, nə yiyirsən, nə etsən. Bu vəziyyətdə yaşayıram, qolumu skorlar gəlirlər dəfələrlə, milyonlarla bura bax skorlar, kağızları var əlimdə. Gəlirlər, iynə vurub gəlirlər, deyirlər, sən bu qola dəfələrlə göstərmişik hər yerə, deyirlər, buna əncam yoxdur. Bunu güllə şax damarı kəs aparıbdır. Bax, pis vəziyyətdə yaşayıram. Dəfələrlə də Sabir Qocayevlə görüşmüşəm, Sahil Babayevin müavini ilə mənə qolumu baxıbdır, deyir ki, sənə kömək edəcək eləməyiblər. Axırın dəfə də mənə Binəqədi rayonunda Cavanşir müəllim, Binəqədi rayonunun bitəkin müdiri mənə çağırdı, qolumu şəkillərini çəkdi, serekop elədi, hamısını göndərdi. Baş idarəyə ki, sənə kömək olunacaqdır. Nə kömək oldu, nə bir şey oldu. Sizin xahişləm artdıracaq. Mən də Azərbaycan övladıyam. Mənim bu cürə gözəl prezidentim, bu cürə gözəl xanım Mehriban Əliyev kimi bacımız var. Onun bugünkü gündə qoyub, gedib hansısa bir devlətə çıxın bu vəziyyətdə ki, ay cəhamat, mənə kömək edin. Mənə Azərbaycan mənə kömək eləmir. Qolum görür nə vəziyyətdədir. Bax, açılmır bunun artıq. Gör nə gündəyəm mən. Mən də insanım da. Allah sizə var eləsin. Sizin kimi ali cənab prezidentimiz var. Əgər baxırsınız, görürsünüzsə, mənə bir dənə kömək dərəb eləsin, cənab prezident. Mənim hal-hazırda sənədlərim baş idarədədir. Bütün sənədlərim oradadır. Heç kəs mənə kömək eləmir. Mətanət Məmmədov da mənə kömək eləmir. Qəbulunda olmuşam, mənə deyir, sənə kömək eləyə bilmirəm. Deyirəm, axı, prezident adı məsələsində sizə məktub gəlibdir. Mehriban xanımdan sizə məktub gəlib. Mənə köməyin dedi, gəlib-gəlibdir, biz heç kəsə kömək eləyə bilmirik. Get, hara deyirsən, de. Mən də vəsə Azərbaycan vətəndaşıyam, cənab prezident. Xahiş edirəm sizdən, bax, bütün əlimdə güllərlə yaralanmaq, kağızlarım, hamısı səhiyyə naziri, hamısı təsdiqləyir. Burada ekip izlərim var, hamısı buradadır. Balansa yatdığım kağızlar, hamısı buradadır. Ondan sonra bütün sənədlərim hamısı qaydasındadır. Siz də dəfələrlə məktub göndərmişəm, siz də mənə demişsiniz ki, bu insana kömək edin, bərpə edin. Xahiş edirəm, sizin bax imzaladığınız da kağız bu olubdur ki, bəli, bu adamı vətəndaşa kömək edin. Heç...